Sağ olun, var olun, Allah saxlasın, Allah mübarək eləsin, Allah xeyr versin. Allah Teala yaman gün göstermesin. Gözəl, gözəl, hər şey öz yerində. Allah xeyr versin. Meyxana deyən şairlər xahiş olunur, gəlsinlər, onlar da öz təbriklərini beyimizə desinlər. Kim buradadır, gəlsin, ad və ad familiya ilə çağırmırıq. İstəyim bunu da, Fəsbiyağdan deyir, yarısı gəlib, yarısı gəlməyib, ona görə gözləyək biraz. Dayda yəli dedi, baş üstü.